Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Öten gün Leyla Əliyeva Qubada şəhid aileleri ve rayon ictimaiyyəti ilə birlikte iftar məclisinə qatılıb. Qafqazinfo xəbər verir ki, əvvəlcə Leyla Əliyeva bizim mətbəx layihəsinin könüllüləri ilə birlikte yeməklərin iftar süfrəsi üçün hazırlanmasında yaxından iştirak edib. Müqəddəs Ramazan ayının ənənəvi dəyərlərinin paylaşıldığı məclisdə sakinlərlə birlikte iftar edilib, dualar oxunub. Sakinler təşkil olunan iftar süfrəsinə və göstərilən diqqətə görə səmimi minnətdarlıqlarını bildiriblər.